Bu resepti əslində Yapon alimi 2015-ci ildə qrip epidemiyası zamanı tövsiyə etmişdi və bütün rus informasiya mənbərlərində yayılmışdı. Koronavirusun da virus mənşəli olduğunu nəzərə alsaq, bu üsulun işə yarayacağını demək olar. Deyilənə görə, bunu müntəzəm edən illərlə qrip olmur. Mətbuat az bu sadə resepti təqdim edir. Bir stəkan ılıq suya bir qaşıq xörək duzu və 3 damcı yod əlavə edib qarışdırırıq. Bu qarışımla burun dəlikləri yuyulur. Belə ki, yuyulmanı şpirislə də edə bilərsiz. Daha sonra boğaz qarğara olunur. Bir stəkan yoldu suyun hamısı istifadə olunmalıdır. Hər dəfə yenisi düzəlir. Gündə 1 dəfə edə bilərsiniz. Burnunu yumaq üçün suya nəlbəkiyə töküb burnumuzun bir dəliyini tutaraq suyu digər dəliklə nəfəsi geri çəkməklə də yuxarı çəkmək olar. Amma bunun üçün siz ehtiyatlı olmalısınız. Burnunuza çəkdiyiniz su boğazınıza tökülə bilər.